Oregon ştatının mərkəzində Hood dağına açılan gözəl mənzərə fonunda yazın gəlişini və təbiətin gözəlliyini insana dərindən hiss elətdirən bir məkan var. Bu da Oregon Lalə Festivalının keçirildiyi Woodburn qəsəbəsinin taxta ayaqqabı lalə fermasıdır. Zəngin tarixi, heyrətamiz mənzərəsi və canlı atmosferi ilə Oregon Lalə Festivalı yerli sakinlər üçün əziz bir ənənəyə və səyahət sevərlərin görməli olduğu bir məkana çevrilib. 1980-ci illərin əvvəllərində Iverson ailəsi tərəfindən yaradılan bu firma əvvəlcə lalələrin topdan satışı ilə məşğul idi. Lakin dağ laləsi tarlalarının heyrətamiz gözəlliyi haqqında söz yayıldıqca, Iversonlar fermalarını ictimaiyyətə açmağa qərar verdilər və beləliklə taxta ayaqqabı lalə festivalının əsası qoyuldu. Mən təxminən 7 ildən çoxdur ki, Oregona köçmüşəm və dəfələrlə bu lalə festivalına gəlmişəm. Əgər uzaqdan gələn qonağım olarsa və bu lalə festivalı vaxtına düşərsə, onları mütləq bura gətirirəm. Lalələrin görünüşü, onların necə çiçəkləndiyini görmək əyləncəlidir. Hər il bura gəlməkdə digər məqsədim də odur ki, lalələrin adlarına və rənglərinə baxıb payız üçün soğanlarımı sifariş edə bilim. Həmçinin dipçəkdə alınan lalələr də solduqdan sonra növbəti yaz onların yenidən cücərməsini görmək gözəllik istir. You get to go plant the bulbs and you get them year after year after year, so that's very lovely. 30 ildən artıqdır ki, bu tarlalar ziyarətçiləri onları əhatə edən rəng və ətir dənizinə qərb edərək heyrətamiz görünüşü ilə gələnləri sevindirir və düzənlik boyu gəzməyə dəvət edir. 40 hektardan çox əkin sahəsini əhatə edən bu festival, al-qırmızı, sarı, yumşaq səhrayı, bənövşəyi və başqa təsəvvür edə bilməyəcəyiniz hər rəngdə lalələrin geniş kolleksiyasını nümayiş etdirir. I'm Zach Wisner. I'm here at the Tulip Festival. Mənim adım Zach Wisner-dir. Lalə festivalı üçün bura gəlmişəm. Yəqin ki, bu mənim bura artıq 10-cu gəlişimdir. Və hər il mənzərə daha da gözəlləşir. Üzünüzü hansı tərəfə çevirməzdən asılı olmayaraq, həyatınızda görə biləcəyiniz ən möhtəşəm mənzərələrdən biri ilə qarşılaşırsınız. Qırmızı, bənövşəyi və sarının müxtəlif çalarlarında lalələr. Arxa fonda da Hood dağı. Bir çox ziyarətçi üçün isə bu lalə festivalının əsas məqamı lalə tarlaları arasında mükəmməl foto şəkil çəkmək imkanıdır. Festival meydançaları boyunca böyük taxta ayaqqabılar, ənnəvi Holland yel dəyirmanları və kənd təsərrüfatı avadanlıqları ilə poza vermə şansı da daxil olmaqla burada əlamətlər foto imkanları çoxdur. Çünki burada hər bir şəkil festivalın gözəlliyi və sehrinin qalıcı bir xatirəsi kimi xidmət edir. I really like tulips in general, so I love taking photos of tulips. Mən ümumiyyətlə lalələri çox sevirəm. Ona görə də lalələrin fotolarını çəkməyi çox xoşlayıram. Bura həm çox huzurludur, həm də mənzərə möhtəşəmdir. Mən hazırda film formatlı Hasselblad kamerası ilə bu mənzərənin rəngli fotosunu çəkməyə çalışıram. Gözləyirəm ki, şarlar yenidən havaya qalxsın. Ətrafda gəzməyi və müxtəlif növ lalələrin adlarına baxmağı və onların adlarının arxasındakı yaradıcılığı təxmin etməyi çox sevirəm. Mən tünd bənövşəyi rəngli lalələri daha çox sevdim. Mən də onlara şəxsiyyət verməyi və onlar haqqında hekayələr hazırlamağı xoşlayıram. Oregon Lalə Festivalının bağlanış günü yaxınlaşdıqca, ziyarətçilər buradan unudulmaz təcrübənin xatirələri ilə ayrılırlar. İstər canlı lalə nümayişlərinə heyran olsunlar, istər ailəvi fəaliyyətlərdə iştirak etsinlər, istərsə də təbiətin gözəlliyi arasında bir gün keçirsinlər. Festival bura gələn bütün iştirakçılarda uzun müddətli və dərin təəssürat yaradır. Həm yerli sakinlər, həm də müxtəlif yerlərdən bura gəzməyə gələn insanlar üçün Oregon Lalə Festivalı baharın möcüzələrini və təbiətin davamlı gözəlliyini xatırladır.
Oregon ştatından Vüqar Bəhmənzadə, Amerikanın səsi üçün.